Verilişin sponsoru Deniz Mebil. Verilişin sponsoru Çin Tebabeti Klinikası. Verilişin sponsoru Deniz Wedding Gelinliği. Bura vetendir bala, gülü bitendir bala, elim çatandır, ünüm yetendir. Bura vetendir, bura vetendir. Güzel mahnıya göre, bura vətəndir dediyinə göre, hoş gəlmisən, həmişə sən gələsən. Çok sağ olun, teşekkür ederim, çok sağ olun ki, mənə dəvət elədiniz. Mənim de çok sevdiğim Qafar müəllimlə birgə olmaq, təbii ki, mənim üçün də böyük zövq verir. Bir verilişdə bir çoxlu danışacaq. Bəli, bəli, güman edirəm ki, bizim maraqlı olan sahədən danışacaq. Söhbətimiz alınacaq. Söhbətimiz alınacaq. Həmişə, amma dəvə yaxşı alınacaq. Əlbəttə ki, söhbətimiz alınacaq. Gününüz aydın olsun, əzizlərim. Necəsiniz deyəcəyim, hər zamanki kimi düşünürəm, yaxşısınız. Bizə baxırsınız, həyat tərzi efirdədir. Bugün biraz klassiklardan danışacağıq. Əslində, qonağımız burada çox olmalıydı, amma eyb yoxdur. Yəni, gecikənlər var, gələ bilməyənlər var. Biz klassiklardan danışacağıq. Bəli, müğənnilər oxuyur, mahnılar yaranır. Heç nə dayanmayıb ki,
Amma klassiklara müraciət edirik mi, etmirik mi? Bax, bu suala cevabı təbii ki, bugünkü qonaqlarımdan alacaq. Mikail Müşfiqdən danışmışıq. Bugün Süleyman Rüstəmdən xüsusi vurğulamaq istəyirəm, danışacağıq. Daha nələr danışacağıq, siz bizə baxarkən bunu biləcəksiniz. Xoş gəlmişsiniz, Qafar müəllim. Xoş gördük. Qafar müəllim, bilirsiniz ki, Qafar Əsgərzadə əməkdar jurnalistdir, pedagogdur. Və elə deyim ki, sizdən çox bu klassikları yaşadan da yoxdur. Nə yaxşı ki, varsınız, xoş gəlmişsiniz bir daha verilişimizə. Çox sağ olun. Yəqin ki, bir çox suallara bugün cavab tapacağıq. İnşallah, sağ olun. Və klassik şairlərimizə, bəstəkarlarımıza hörmət eləyən, sevən hər bir tamaşaçını ekran qarşısına dəvət edirik. Vüsalı da təsadüfən çağırmamışıq. Vüsal ən çox klassik bəstəkarlara, klassik şairlərə müraciət edən müğənnimizdir, gözəl sənətçidir. Vüsal, bir daha xoş gəldin. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram. Vardı, danışmalıyam. Buyurun, buyurun. Mən güman edirəm ki, bütün ali təhsilli müğənnilər, əgər müğənnilərdən gəlir söhbət, hələ ali təhsili varsa, mütləqdir ki, klassikaya, əgər vokal dərsi bəli, o vokal əsərləri mütləq tez-tez səsləndirməlidir. Baxmayaraq ki, bugünkü gündən başqa musiqiləri tələb eləyir. Amma təbliğat xarakteri olaraq mahnılar tez-tez səslənməlidir efirlərdə. Çünki köklü bir musiqi ifa olunmalıdır ki, gələcək nəsil də ondan ibrət götürsün, oxumağın sirlərini öyrənə bilsin. Mən də o cümlədən ali təhsilli olduğum üçün çalışıram ki, tez-tez efirlərdə canlı şəkildə bəstəkarların milli estrada, vokal estrada, sırf vokalı bilməsən də kökündən, amma çalışan vokalı da ifa edeyim. Və təbii ki, mən muğam ifaçısı olmuşam, muğam ifalarında olur. Muğam da oxursan, klasika da oxursan. Milli üslubda da oxumağa meyilli yəni səsim var. Yəni, bunların hamısını tez-tez ifa edirəm. Amma bugünkü gündən bilirsiniz ki, başqa musiqiləri tələb edir. Məsələn, daha çox pop, daha çox bayağı səslənən biraz musiqilər, daha ucuz musiqilər daha çox tələb olunur və onlara daha çox vəsait ayrılır. Ona baxmayaraq, yəni mən çalışdığım qədər öz təbliğatımı aparıram. Sadəcə olaraq Azərbaycan musiqisi olan sevgimdir və Azərbaycan musiqisinə olan bir eşqimdir ki, məsələn, mən uşaqlıqdan, Bülbül adında məktəbdən heç vaxt biz düşünmürdük ki, biz musiqini ifa edib pul qazanacaq. Biz sadəcə olaraq musiqini sevərək gəldik bu sənətə və onun sirlərini öyrənməyə çalışırdıq, daha da gözəl ifa etməyə çalışırdıq. Amma təəssüf edirəm ki, indiki vəziyyət doğrudan da gərgindir. Çünki indi baxıram ki, məsələn, mən ifa etmək istəyirəm, artıq 3-4 ildir istədiyim mahnını ifa edəmirəm. Sadəcə olaraq baxıram, bəstəkarlarımız kifayət qədər deyil. Peşəkar bəstəkarlardan gedir söhbət. Çox, vəziyyət çox gəlmindir doğrudan. Mən fikirləşirəm, mən nə oxuyum, kim mənim səsimə yararsın. Məsələn, 2009-cu ildə Yarpaqlar titrəsə mahnısını oxumuşam. Aygün Səmədzadəyə buradan salamlayıram. Buradan salamlayıram dostumuzu. 2010-cu ildə Gecikmiş Etirafı oxumuşam. Silsilə ondan sonra elə bir möhürlü bir mahnım yoxdur. Düzdür, mahnılarım var. Fars dilində də oxumuşam, İtalyan dilində də oxumuşam, Rus dilində daha çox oxumuşam. Var, amma bu möhürlü mahnılardır ki, indinin özündə bu mahnıları sevirlər və mənə dəyər verirlər. Yəni, öz məclislərinə çağırırlar və görürəm ki, tez-tez dinləyirlər. O da ki, baxıram ki, tamaşaçını ayırmaq istəmirəm təbii ki, amma məcburam. Görürəm ki, elit insanlardır, musiqini dərk edən insanlardır bunları dinləyənlər. Və çox azdır. Təbii ki, azdır. Az olmasaydı, mən daha çox varlanardım. Mən onu soruşmaq istəyirəm. Pul qazana bilirsən? Yox, təəssüf edirəm. Bəs niyə beləyik, Qafar müəllim? Əslində, ona görə ki, zövqlər çoğranır. El məclislərində, şənliklərində yalnız bayağı mahnılar ayaq açır. Ona görə bəstəkar mahnıları, xalq mahnıları, muğamlıq ifa edən müğənnilərə tələbat azalır. Yəni, özündə təbii ki, hörmət qoyan sənətkar, əlbəttə, bayağı mahnılar oxumur. O cümlədən də elə mən visual də bunu şamil edirəm. Ona görə də pul qazanmaq biraz çətin olur. Amma pul qazanmasaq da yaşaya bilmirik. Çox yaşaya qəribə bilmirik. Bir vəziyyətdə, qəribə bir şərait deyil. Bunun bir yolu var da, Lamiyyə xanım. Gələ bizim telekanallar, indi siz hər təbliğ zaman... Təbliğ eləməliyik, əlbəttə. Bunu biz təbliğ eləməliyik. Xüsusilə uşaq yaşlarından, məktəblərdən təbliğ eləməliyik. Ali məktəblərdən təbliğ eləməliyik. Elə bir visual yanımdadır, mən deyim ki,
Mənim ali məktəblərdə, bir çox ali məktəbdə keçirdiyim tədbirlərdə, yəni sənətkarlarımıza həsr olmuş tədbirlərdə Vüsal yanımda olub. Yəni, çünki oxuyub da. Bəli, o mahnı oxuyub. Gəlin, bax, baxaq. Bugün Süleyman Rüstəm istədik, Vüsal oxuyub. Vüsal oxuyub. İndi gəlin danışaq, mən sizə bir təsnifat verim ki, Vüsal hansı klassiklərə müraciət edir. Mövzumuz elə klassiklərdəndir. Gəlin, elə başlayaq Molla Pənah Vaqifdən Durnalar. Gəlin başlayaq Cəfər Cabbalıdan oxuyub. Mikail Müşfiqdən oxuyub. Süleyman Rüstəmdən, Məmməd Rahimdən, Nəbi Xəzridən, Cabir Novruzdan, Bəxtiyar Vahabzadədən, Ənvər Əlibəylidən, Ələkbər Ziyatay'dan, Cəlal Fərzidən oxuyub. Bax, sənət budur da. Sənət. Bax, bu klas. İndi bir şeydi var da, Lamiyyə xanım, indi bizim kifayət qədər yaşımız var, düzmü? Biz eski mahnıları, yəni bizim zamanımızda olan mahnıları niyə görə özümüz zümzümə eləyib oxuyuruq? Evdə də, küçədə də, maşında da. Çünki o klasik şairlərin yazdığı şeir, şeir idi. O şeirlərdə məna var idi. Şeirlərdə uzlaşma var idi. Şeirlərdə axıcılıq var idi deyənə. Biz onu oxuyuruq. Şeir kimi şeir idi. Bəli. Amma indi də yazırlar da. Amma indi yazılanlar söz yığımıdır. İndi də yazılanlar söz yığımı. Hə. Söz yığımıdır, mənada əzbərləmək olmur. Onlar əzbər qalmır. Hələ sənsə mahnısı var da. İstənilən uşaqdan böyəyə qədər o mahnının hamısı əzbər bilir. Hətta evdar qadın, evdar qabı yuyanda, ya yemək pişirəndə, xoray pişirəndə o mahnını zümzümə eləyir və digər mahnıları. Xalq mahnılarımız var. Gəlin bir şey deyim, o Laylay mahnısı var. Laylay, həyatım laylay qolub qanadına. Biz həmişə elə bilirik ki, bu xalq mahnısındır. Əslində Süleyman Rüstəmin sözlərini Şəfqə Axundovanın yazdığı mahnıdır. Amma bunu bütün analar, indikilər düzü xaric, yəni indikilər çıxmaq şərtində indiki gənc analar, onlar heç bayatı toxunmurlar, layla toxunmurlar. O zaman bütün analar, o cümlədən mənim anam, hamısı layla oxuyub. Bizim uşaqlar layla ilə böyüblər. İndi nəyə gətirirəm? Layla ilə böyüməyən uşaqlar əlbəttə ki, o, o indi dedi bayağı mahnılar, mən onlara çıxıda çıxıda deyirəm, o mahnılara fikir verəcəklər, o gözəl mahnılara fikir verməyəcəklər. Və indi oxudu mahnını, ilk mahnısını oxudu. Bura vətəndir. Cavanşir Quliyev. Nə qədər gözəl mahnı. Musiqisi. Mən bu arada Zeynəb xanımın sözünü hökmən yada salmaq istəyirəm. Onu da salamlayırıq. Dünən onun doğum günü olub. Zeynəb xanım nə deyir? Mahnı o zaman mahnı olur ki, 50% söz, 50% musiqi vəhdət halında olsun və sənətkar da onu oxuyub çatdırsın tamaşaçıya, dinləyiciyə. Mahnı o zaman mahnıdır. Yəni, əslində, mahnının üç müəllifi var. Şair, bəstəkar və müğənni, yəni onu oxuyan insan. Çünki nə oldu? Yazıldı mahnı. Əgər müğənni onu, indi öz aramızı, nə qədər gözəl mahnılarımız var, klasik, böyük bəstəkarlarımızın mahnıları var. Heç də hər müğənni onu olduğu kimi oxuya bilirmi, çatdıra bilirmi? Yox. Amma mən deyərdim ki, tərəfləmək olmasın, Vüsal Hacıyev elə sənətkarlardan ki, gənc müğənnilərdəndir ki, o orijinal necədirsə onu oxuyur, təhriflərə yol vermir və əlbəttə ki, öz gözəl səsi ilə ona gözəllik verir, xoş təz gətirir ona və onun üçün də həyat tərzimizdə Vüsalın mahnıları yer tutur. Bilirsiniz, klassik şairlərimiz, bunlar təsdiqlənmiş o vaxt üçün bunları təsdiqlədilər və bunlar bizim üçün gedir, bir ömür boyu da gedəcək. Bəli, amma gənclər üçün bu şairlər yaşayır mı? Bizim üçün yaşayır. Biz indiki gənclər üçün yaşamır axı. Ona görə ki, radio kanalları, televiziya kanalları maliyyə xatirinə kimi gəldi efirə buraxırlar, hansı mahnı gəldi, mahnının musiqisi necədir və yaxud da ki, sözləri necədir, ona fikir vermirlər. O gətirdi, o telekanalın büdcəsinə pul köçürtdü, gəlib oxuyacaq. Mən onlara, Rusiya dillərə, Razova və Poizovaniya. Bir dəfəlik. Bir dəfəlikdir, istifadə elədin, getdi. O yaşamır, o həyatı vəsiqə almır. Çünki o musiqilər də nədir? Gedirlər kompüterə, İtalyandan, İrandan, Ərəbdən, Türkdən musiqiləri oğurlayırlar, bir-birinə canlayırlar, gətirirlər bir dənə mahnı gətirirlər ərsiyə. Əlbəttə o yaşamayacaq. Şehirlər də bərbaqdır. Cangir Cangirovun durnaları yaşayacaq, amma onlar yaşamayacaq axı. Və yaxud da ki, Ramiz Binişlinin mahnıları yaşayacaq. Emin Sabitoğlu'nun mahnıları yaşayacaq və digərlərin... Nəzarət eləmirik, Qafar müəllim. Bəli, nəzarət eləmirik. Hər yerindən çıxan şeir mənə nə qədər mahnılar göndərirlər WhatsApp-a, nə qədər... Dumbut, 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 dumbut. Deyirəm, qardaş, bu harada yazdın?
bəstəkar falan kəsdi göndərən. Deyirəm, hansı bəstəkardır? Bəstəkarı. Və ya şair, mənim sözlərimə şair, yəni təbii ki, mən oxumağım üçün göndərmirlər, Nurin oxumağı üçün göndərirlər. Amma ki, bu şair, bu bəstək, bunlar haradan çıxdılar? Bunlar nə vaxt bəstəkar oldular? Nə vaxt bunlar şair oldular? Həmçə onlar özləri bəstəkar və sözdə ağzına gələni yazır. Utanmırlar. Yox, utanmırlar. Məsələn, bir şey deyim də, yəni bir ədəb ərkan məsələsi də var da, Ramiyə xanım, indi öz söhbətimizi edirik. Mən heç bir zaman ustadım Mali Muradxanın yanında deməmişəm, mən jurnalistəm. Ağır eləmişəm. Mən pedagogam, pedagog özü fəlsəfə doktoruyam. Mən o pedagog Əcdar Ağayadır və yaxud pedagog Vidadi Xəlilovun yanında mən demirəm mən pedagogam. Ağır eləyirəm. Onlar desinlər. Amma mən onu deyə bilmərəm. İndi çıxın ki, mən bəstəkarım. Sən haranın bəstəkarısan? Bir şey müdaxilə eləmək istəyirəm. Hər dövrün öz bəstəkarları var. Bu mütləqdir ki, bəstəkarlar ittifaqı, məsələn, bunun işin üzərində mütləq işləməlidir. Məsələn, 1990-cı ildən 2005-ci ilə Vaqif Gərazadə məktəbi var idi. Bəli, bəli. Baxırdınız ki, hamı o Vaqif müəllimin bəstələdiyi mahnıları ifa etmək istəyirdi və doğrudan da sevilirdi. Bu özü bir böyük şərtdir. Vaqifdir, Nailə Mir Məmmədlidir. Bəs mən onu deyirəm, Vüsal, bax, Nailə Mir Məmmədlidir. Agün Səmədzadə. Nadir Əzimov, Novruz Aslan, gözəl mahnılar. Novruz Aslan şeir də yazırdı, mahnı deyək, o da özünə bəstəkar demir şair. Demir. İnanın Allah. Bir iki nəfər var idi. Bax, son zamanlar 2015-ci ildən sonra. Hikmət Mirməmmədli. Nailə, Aygün Səmədzadə, Vagiv Gərəyzadə, Cavanşir Quriyev də o illərdə, 90-cı illər idi. Nadir Əzimov idi. Görsün, mahnılar sevilir. İndi niyə yoxdur? O məktəb davam eləmir. Elə o mahnılarda da davam eləyirik. Yoxdur. Eldar Mansurov, Faik Cəddinov. İndi Allah canların sağ eləsin. Nə yaxşı ki varsınız. Yazın. Amma onlar da imkan meydan verirlər digərlərini. Meydan verməsinlər. Onlar da qalıblar belə. Bilmirəm. Hərdən elə sənətkarlardan elə sözlər eşitirəm ki, məsələn, kimlərsə dəstəkləyirlər. Baxıram ki, düzgün seçim deyil də. Yəni, qeyri-ciddi bir peşəkar, qeyri-ciddi bir musiqisini tərifləyir ya onu təbliğat. Bu, böyük səhvdir, böyük damğadır Azərbaycan musiqisi üçün. Onun görə, mən arzu elərdim ki, çox bəstəkarlardan başlayaq. Çünki istedadlı gənclər çoxdur. Məsələn, mən hərdən deyirlər ki, mənə, niyə tutuzdura bilmirsən, niyə bu cür oxuyursan? Deyirəm, tutuzdurmaq başqa anlayışdır. Mən çalışıram ki, musiqiyə xidmət edirəm. Musiqiyə xidmət, Aysa, nə gözəl sözdür. Mən musiqiyə xidmət edirəm. Sadəcə o musiqiyi sevirəm, deyirəm, bunu oxumaq istəyirəm. Fikirləşmirəm ki, gəm bunu oxuyum, onu oxuyum. Hər mahnında özünə yaraşmır. Elə mahnı var ki, mən oxumuşam, məsələn, Nurinin repertuarından ona yaraşan bir mahnıdır. Onu oxumuşam, görmüşəm, məndə alınmır. Bu Nurin oxusaydı, Nurin də partlayacaqdı mahnı, daha çox popülarlıq qazanılır. Elə bir yanaşma var da, mənim yanaşmam elədir ki, daha çox ola bilər ki, məktəb yanaşmasıdır, daha çox ciddi yanaşmadır, daha çox ifaçılıq məktəbi də var, bax, düzgün ifa etmək, düzgün diksiya, düzgün nəfəs almaq. Bunlar hamısı vokalda, estradada var. Əlbəttə ki, mən birdən də söz deyim, hətta indi deyirik də, talım ki, müasir müğənnilər ki, gəldilər. Ortalığa çıxdılar. Məsələn, söhbət Nuridən gedirsə, Nuri də Moskvada Mədəniyyət və İncəsənət Universitetini bitirdi, Zverevin tələbəsi idi. Yəni, vokal dərsi, estrada vokal fakültəsini bitirdi. Baxmayaraq ki, o meydana öz mahnıları ilə gəldi. Öz necə? Özünə məxsus, yəni, öz oxuduğu nəvələrlə gəldi. Öz tərzində olan mahnılar. O meydana çıxanda müraciət elədi klassiklara. Dan Ulduzuna. Yadıma gəlir konsert. Klassik bəstəkarlara. Klasik bəstəkarlarda mütləqdir ki, o hər konsertində, repertuarında onun klasik bəstəkarlar var. Baxmayaraq ki, o pul da qazanır, tutalım ki, öz mahnıları da var, amma yenə də müraciət elədi klasik bəstəkarlara. Demək, ruhunda var da, ruhunda var. Yəni ki, gələnlər bunu oxumaq lazımdır. Tarixdə onlar qalır. Tarixdə onlar qalır, əlbəttə ki. Ramiyə xanım, bizim milli fanatikada nə qədər böyük sənətkarların mahnıları qalır? Bəs mən də deyirəm ki, bax, sən sırf klassika ilə gəldin. Sırf. Gəldin deyəndə ki, yəni sən bunu oxuyursan, xidmət edirsən musiqiyə, bayaq edin kimi. Davam edir, bəli. Amma görürsən, heç oxuyub istəmirsən də, ürəyindən gəlmir, içindən gəlmir də oxumaq. O, nə ki toya aparacaq səni, nə ki o deyirlər partladacaq, necə dedim bayaq, tutuzduracaq. Yox, qəribə sözlər dəbə düşüb də, Aleks, qonumuza gəlir. Cəmaat soruşur da, cəmaat, bayaq insanlar başa sala bilmə, deyir, niyə tutmursan bəs sən? Yox, hep bu sözlər dəbə düşüb. Dəbə düşüb, trend, tutuzdurdum, partlattım. Kreativ.
kreativ olaq. Sözlər var. İnsanıq, bizim bəstəkarlarımız da var. Müğənnilərimiz də var, şairlərimiz də var. Mən elə gəlir birbaşa olaraq o efirdən asılı. Çünki mən oxuduğum mahnı çox ciddi mahnı olur. Yəni onun üçün illərimi sərf etmişəm o məktəbi qazanmaq üçün. Baxırsan ki, insan darıxır ondan, deyir ki, bəlkə başqa mahnı oxuyub, ucuz mahnı göstərir mənə ki, bunu tuzdurasan, yəni pul qazanasan. Mən də başa salmaq istəyirəm ki, mən oxuduğum daşa dəymir də. Heç olmasa ən azından əl sala bilərsən. Azərbaycan musiqisi faydalanıram. Bunu dəyərləndirməsək, vallahi billahi, yəni öz sahəmdən danışıram, bu hamısı batıb gedəcək. Bəli, mən də onu demək istəyirəm ki, hətta belə o pul qazanan, tutuzduranlar da gələndə özlərinə borc bilirlər o normal müğənnilər ki, o klassik bəstəkarlara, şairlərə müraciət eləsinlər. Özlərinə borc bilirlər. Ha, bayaq xanım İsmail qızı yadımdan çıxdı. Bəli, bəli. Onu da burada qeyd etmək istəyirəm. Amma reklam vaxtıdır. Reklam vaxtıdır, sonra xanımdan da danışacağım. Reklamlar Kanal S-də sonra qayıdın bizə. Bura maraqlıdır. Biz hələ söhbətlərimiz var. Vüsal hələ oxuyacaq. Beləliklə, reklamlar. Reklamdan qayıtdıq. Bizə baxırsınız həyat tərzində. Biz çalışırıq bu günləri biraz klasik bəstəkarlardan, şairlərdən danışaq. Biraz tənqidə yol verək. Tənqid eləmək istəyirəm. Həm tənqid olur, həm də ki, olduğunu deyirik də, reallığı deyirik, təbliğ deyirik, əlbəttə ki, bu bizim həyatımızın tərzidir. Yəni, hər şeyi aynada görməliyik, olduğu kimi də çatdırmalıyıq. İndi kimin xoşuna gəlir, gəlsin, kimin xoşuna gəlmir, özə nəticə çıxarsın. Nə istəmirik savadlı olaq? Bəli, bax, söhbət ondan gəlir. Bayaq siz qeyd etdiniz ki, Vüsal klasika ilə gəlib ifası ilə, bəli. Klasika ilə gəlib, muğamlarla, xalq mahnıları ilə, amma özü də qeyd etdiyi kimi çox başqa janrda da, başqa janrda mahnı oxuyur. Amma gəlin, çox çətin, həm sözlərin də mürəkkəbi, amma mürəkkəbdir, amma mənası çox dərindir, həm də musiqisi də çox ağır musiqidir. Cəfər Cabbarlının sözləridir, həm də sözləri, həm də musiqisi. Amma gərək Günəş Sönməyəydi mahnısı. Onu Mələk xanım da oxuyub Əyubova. Amma Vüsal yeni nəfəs gətirdi, yeni boğaz gətirdi və çox maraqlı alındı. Bəlkə onu dinləyək, sözümüzü davam edərik sonra söhbətimizi. O günlərim İnstagramda kimsə paylaşmışdı, istoriyamda mənim tarix səhifəmdə. Mən də götürdüm, paylaşdım. Ölüm Ayaz mənə zəhəm vurdu ki. Qasımov, hə. Onun da qəlbi döyünür. Dedi ki, sən bunu nə gözəl oxumasan. Başladı mənə tərifləməyə, sən sənətkarsan. Deyir, amma qiymət verən yoxdur da. Deyir, yox, mən deyir, o qədər bu bayağı musiqilərin içindən, yəni neçə aidda deyir, oxuyuruq, nə biləm, ora gedirik, bura gedirik. Deyir, bunu dinlədim, bütün deyir... Ruhum təzələndi. Bütün içim deyir, təzələndi də deyir. Mən bilmirəm deyir, hansı sözlə, ifadə ilə sənə təşəkkür edəyim. Sən qulaq asırıq ora-bura, birdən ki, əsil sənət gəlir ortaya. Məndə də olur, gecə saat 3 Amma başqa vaxt dinləsəm, onu ağlamayacam. Sanın ki, öz musiqimiz, kökümüz, kök musiqimiz adamı doğrudan içindən titrədir, adamı tərbədir ki, doğrudan möhtəşəm deyir. Özümüz niyə öz qədrimizi bilmirik? Öz qədrimizi bilmirik, bəli. Məsəl, bayağı da hər zaman olub, bütün dövrlərdə olub. Biz klasik saydığımız bəstəkarlar deyirik də bu dəqiqə. Tofiq Uliyevdən danışaq, Cangir, Cangirovdan danışaq. Emin Sabitoğlu çoxdur. Emin Sabitoğlu'dan danışaq çox da, bu saysaq bitməz. Bizim sənətkarlarımız var. Biz sənətkar vətəniyik, biz sənətkarlar ölkəsiyik. Və sənətkarlar mühitində böyümüşük. Bəli. O zamanlar da bayağı olub. Amma cenzur olub da, düzdür mü? Cenzur olub, efirlərə gəlməyib. Efirə bayağı gəlməyib. İndi efirə gətirmişik bayağını. Klasikları vermək istəmirik efirə ki, bəlkə dayansın hələ bu trenddədir. Bir oğru ilə qışqırdı ki, doğrun bağır çatdı. Valla həmin vəziyyətdir. Bir o sənəti göstər, bir əsəri göstər bizə. Böyük məmuniyyətdir. Sonrasını söhbət edəyək. Yenə Günəş Sönməyəydi. Sönməyəydi Gələk mənim dönmüş taleyim dönməyəydi Gələk mənim istədiyimi gedək fələ Açılmadan qara ortava gönməyəydi Göydəki
sensin. Yüreğim derde düşür, yar mene bir çare yetimsin. Lamiya xanım, bu sənətdir. Musiqi öz yerində, sözlər öz yerində, ifadə öz yerində. İlk dəfə də eşidirəm sənin ifadə bunu. Amma çox gözəl. Bu ASTV dövlət kanalımız bunu çəkmişdi, rolik şəkildə. Bunu paylaşmışlar, yəni YouTube kanalında var. Hı-hı. YouTube kanalımda da var, Instagram səhifəmdə da var. Yəni paylaşmışam. Sadəcə olaraq yenə görürəm. Yəni, göndər mənə, mən də paylaş. Oxumusunuz bu mahnını. Bəli, bəli, oxumuşam. Sadəcə olaraq insanlar yeni nəsildir. Yəni bunu reaksiyona düzgün vermir də. Yəni belə darıxırlar insanlar. Sanki gəlin biz məcburam bunları təqdim edirəm. Məcburam. Təqdim edək onlara. Hər gün təqdim edək. Edəyə mən məni kimlər. Yəni telekanallar, radio kanalları təqdim eləməlidir bunları. O bayağı mahnıları hər gün oxumaqla deyil, bütün günü. Baxın əzizlərim, bu bir tərəfli deyil də. Yəni mən eləyim ya o eləsin. Bu bəstəkarlar tərəfindən olmalıdır. İfaçılar tərəfindən, müşahidçilər tərəfindən, hər tərəfdən olmalıdır və inkişaf getməlidir. Orkestrla oxumusan bunu? Bu, bəli, xatirə ansamblında olmuşam. Bunu daha başqa bir anajmanla da ifa etmək olar, yeni yanaşmayla. Daha böyük orkestrof deyilən. Bəli, bu vəsait tələb edir də bunlar hamısı. Vəsait tələb edir. Yəni problem ondadır. Problem, ən böyük problem odur. Vəsait. Yəni insanlar müasir səs istəyir, daha müasir anajman istəyir. Necə ki, Sevda Ələkbərzadə, gözəl sənətkarımız Elza İbrahimova mahnısını ifa elədi. Bax, yeni formada, yeni ifada, yeni janrda, yeni aranjmanda ifa elədi və doğrudan da hit oldu mahnı. Bu onun sübutudur ki, yeni yanaşma doğrudan da peşəkar şəkildə olmalıdır. Mən düşünməzdim, mahnı özü elə hit gəlib, hitdə gedir. Yox, o mahnı dəfələrlə kimlər soxuyub sənətkarlar. Yenə elə hit olmamışdı. Sevda özünə məxsus oxudu. Bə görürsüz, yəni sevilir də. Deməli, özünə məxsus oxudu, amma mahnı heç dəbdən düşmədi ki. Mən belə düşünürəm ki, bütün mahnı, hər yer onu, o mahnı dinləyirdi. Mən, yəni bu duman məni sevindirirdi. Mənə stimul verdi ki, mən də zümzüm eləmişəm efirdə. Yəni özüm belə oxumuşam. Görürsünüz, mahnı oldu ki, zümzüm edəsən. 2016-cı ildə. Əsr mahnı oldu ki, zümzüm edəsən. Hə, canlı yayımda belə ekspromt ansamblinə. Yəni, o qədər məşhur mahnıdır ki, o qədər o ürəyə işləyən mahnıdır ki, sarı sinə toxunan. Düzdür, elə mahnılar var ki, dünya mahnısında da var. Məsələn, çox mahnılar var. Çelentano mahnısı deyil. Modern Talking-dən. Modern Talking mahnıları. Neçə illər, illər keçirir. Onlardan yenə yaranmır. Düzdür, görürsünüz, yaranmır. Dünyada da var. Amma heç o mahnılar da dəbdən düşmür. Onu istəyirsən təzə üslubda oxu, istəyirsən köhnə üslubda mahnı mahnı deyil. Dünyada bu problem var. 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 Amma biz, dünya dəyişdi, var. Biz yarım əsrə, yəni 1908-ci ildən Azərbaycan musiqisinin banisini qoymuş Üzeyir Hacıbəyev, yəni Leyla Məcnunla başladı və ondan sonra baxırsınız, 80-ci, 90-cı illərə qədər necə bəstəkarlar yetişdi. Və Azərbaycan musiqisi dünyəvi musiqiyə çevrildi. Başa düşdüm, bu böyük bir
qələbədir. Azərbaycan musiqisinin qələbəsidir. Çünki operalarımızı səhnələrdə qoydular. 1936-cı ildə Leyli Məcnun, Koroğlu qoyuldu. Bəli, bəli, 1937-ci ildə. Rusiyada 37-ci ildə. Bəli. Yəni bizim operalar Azərbaycanın sənətləri, və sənəti gör nə qədər bəstəkarlar gəldi, necə ifaçılar. Amma Tofiq Qulev necə yeni qol gətirdi musiqi zamanlarımızda. Bax, bu böyük yəni, bir şəxsdir. Sənətkar edilər. Ola bilər ki, bizim bu verilişimiz heç reyting verməz. İndi televiziyalar, verilişlər hamısı reyting işləyir. Mən Vüsalın sözünə qüvvət, mən də onu eləyə bilmirəm. Olur, reyting üçün dəvət eləyirik. Amma onların da təqdimatını düz eləməliyik. Yəni, onları da qaldırıb yuxarı zirvəyə qoymaq olmaz ki, tutalım YouTube-dan gələnləri. Amma onları da göstərmək lazımdır. Amma ola bilər ki, bizim bu bugünkü verilişimiz reyting verməz. Amma inanın ki, bəlkə də kimlərsə bəhrələnəcəkdir bu verilişimizdən. Yo, ümumiyyətlə, bax, mən o lazımdır. Mən biliyorsun, haradasa ifa eləyirəm. Bilirəm ki, ifa etdiyimi hər kəs başa düşmür, anlamır. Amma görürüm, 30 nəfər var. Oradan 2 nəfər görə mənə dinləyir. Dinləyir və baxır. Əslində, o 2 nəfər üçün oxuyuram. Sadəcə olaraq, çatdırmaq istəyirəm ki, bu musiqi yəni, mənim deyil, hamımızın. Gəlin, hə, qoruyaq bunu, saxlayaq. Bir neçə gün bundan öncə maşında gəlirdim. Axşam vaxtı idi. Özüm sürürdüm, özüm də radio açıq idi. Gördüm, Süleyman Rüstəmin bir şeirini dedilər. Belə də dedilər, Süleyman Rüstəm, Təbriz. Bəli. Və qirayətçi başladı şeiri deməyə. Baxdıqca üstünə doymur gözüm, Təbrizim, Təbrizim, gözəl Təbrizim. Bilmirəm, bəlkə də baxın. Tez-tez verirlər əfirdə. Dəqiqəsinə, saniyəsinə düşür. Bəlkə də hamımızın bir vətənpərvər insan kimi. Bəlkə də hamımızın o fikri qalıb elə Təbrizimizdə. Yeri gəlmişkən, o taylı bu taylı Azərbaycan, gününüz aydın, yəqin ki, baxırsınız bizə. Bizə o taydan da çəkib göndərirlər ki, həyat dərzi gedir. Bizim 50 milyonluq Azərilərimiz. O Təbriz şeirini qirayətçi dedi, bilmədim kim dedi. Təbii, səsini də tanımadım. Ha, qulaq astım. Amma o qədər mənə təsir elədi. Telefon açdım Qafar müəllimə. Dedim ki, Qafar müəllim, istəyirəm Süleyman Rüstəm haqda danışaq. Bir verilişə zəhmət olmasa gələrsiniz, dedin, niyə gəlmirəm, böyük məmuniyyətlə. Çünki Qafar müəllimə hər zaman çağırırıq, Mikayıl Müşfiqlə də danışmağa gəlir. Yəni, əslində də, bax, klassiklarımız deyirik, onlar haqqında danışanlar da azalıb. Bəli. Danışanlar da tapıb dəvət edə bilmir. Yəni, bugün bu verilişdə 5 nəfər olmalıydı. Bəli. O 5 nəfərdən ikisi ancaq gəlib çatıbdır. Deməli, Qafar müəllimi qorumaq lazımdır. Biri, inan, mən zahmət eləmək. Yəni, qorumaq lazımdır. Biri iclasa getdi, biri, bilmirəm, nəsə problemi çıxdı. Amma digərləri deyir ki, ziyalıdırlar, yəni filologdurlar, deyir, bilmirik yazıcı onları. Bəziləri də bilmir. Bu, onu demək istəyirəm ki, amma Qafar müəllim o dəqiqə dedi ki, gəlim danışaq da, dedi, nə, təkcə Təbriz deyil ki, dedi. İlin il vaxtı, çətin vaxtlarda dedi Süleyman Rüstəm Qarabağdan yazıb. Bəli, bəli. Buyurun, Süleyman Rüstəm haqda danışaq. Qayda Süleyman Rüstəm. Bəli. Ümumiyyətlə, deyim ki, Süleyman Rüstəm Azərbaycan sovet poeziyasında ən böyük simalardan biridir. Bu, mütləqdir. Çünki Süleyman, əlbəttə ki, onun yaradıcılığına münasibət bir mənalı deyil, fərqli deyil. Çünki bilirsiniz, zaman və məkan daxilində, biz 70 il sovet dönəmində yaşamışıq, əlbəttə ki, soveti vəsf edən şeirlər də olub, bu təbiidir. Yəni, bu onun istəyindən asılı olmuyub. Çünki gözünü açandan o dövrü görüb, o quruluşu görüb, onu yaşayıb və bir şey də deyim sizə ki, adi dəmirçi oğlundan Azərbaycan parlamentinin sədrinə qədər bir böyük bir yol keçib və bütün o sovet dövrünün regaliyalarının hər birini alıb və bütün imtiyazlarını istifadə edib. Bu adam təbii ki, o dövrü vəsf etməli idi. Amma... Mən özümdə də bir mənalı deyil daha fikrim bəli, Süleyman Rüstəmin qarşı. Siz mənə fikrimi dəyişdiniz. Amma Süleyman Rüstəmin lirikası, yazıları, Süleyman Rüstəmin qəzərləri, Süleyman Rüstəmin müharibə mövzusunda şeylər. Yəni, ana və paçtalyon bir pasportdur. Yəni, onu bilməyən yoxdur. 4 ay vardır. Bəli, ananın gözü yol çəkirdi. Başqa özü, bir dərdi yoxdur. Oğul dərdi yoxdur. Söylərdi balam hanı hər qapıdan girəndə. Bəli. Amma ondan xəbər gəlmir, xəbər gəlir öləndən. Amma onun yaradıcılığında mən deyərdim ki, bir ikinci nəfəs açıldı və bəlkə Azərbaycan poeziyasına bir poetik çənək gəldi. Gəldi. Və eyni zamanda sirri açılmamış xəzinə, o da Cənub mövzusu. Və təbii ki, ədiblərimiz, bir çox ədibimiz Cənub mövzusuna müraciət eləyib
Amma istər istəməz Cənub mövzusu deyəndə gözümüz qarşısında birinci növbədə Süleyman Rüstəm durur. Çünki Süleyman Rüstəm Cənub mövzusuna o qədər ürəkdən yanaşıb, o qədər gözəl əsərlər yaradıb ki, o əsərlər bu gün də aktualdır. Bu gün də müasir səslənir. Və istəyir nəsrində, istəyir şeirlərində... İndi lap aktualdır. Aktualdır. Bu dəqiqə lap gəlin, indi şeirlərində nümunə çəkəcəyəm. Amma gəlin, şeirətdən bir çıxaq, bir nəsrinə qayıdaq, bir epizod deyəcəyəm. Hər birimiz, əvvələ deyim ki, məhz Azərbaycan ədəbiyyatına, o tay, bu tay, o sahil, bu sahil, Bakı, Təbriz, Vahid Vətən Süleyman Rüstəm gətirir. Və mən şahidiyəm, 1986-cı il, Aprelin 11-də Azərbaycan Partiyonik İndustrinin aksalında, o zalda bizim Vüsal da bir neçə dəfə mahnılar ifa edib, Süleyman Rüstəm çıxışı zamanı söylədi. 86-cı ildə və Ali Sovetin sədri idi. Mən inanıram ki, gün gələcək, Araz çayının iki yerə böldüyü böyük xalq birləşəcək, vahid bütöv Azərbaycan olacaq. 86-cı ildə. Siz bu sözləri mənə dediniz deyə mənim çox... Dəhşətli dərəcədə, 180 dərəcə film dəyişdi. Və qaydaq, hər birimiz Qaçaq Nəbi filmini görmüşük. İndi Atları Yəhərliyin, Qanlı Zəmi adlarla bizim televiziya filmlərdə nümayiş etdirilib. Orada bir epizodu yada salaq. Misal, sən də onu görmüşsən. Deməli, Şahənşahın fərmayişini yerinə yetirmək üçün, yəni bizim soydaşlarımızı kəndlər öz evlərindən qovmaq üçün, o Şahın ərbabı, Qaçaq Nəbi arasında bir diyaloq var. Qaçaq Nəbi deyir ki, sən neyiniz? Deyir ki, mən Şahənşahın fərmayişini yerinə yetirirəm. Muxtar Afşar çox gözəl oynur o rolda. Bəli. Və orada Qaçaq Nəbi nə deyir? Həsən Turabov oynur o rolda. Deməli, ərbab ona deyir ki, məyər Arazın o tayının dərdi sənə azlıq elədi ki, bu tayına da əl uzadırsan, Qaçaq Nəbi belə kəskin ona cavab verir. Arazın o tayı da, bu tayı da mənim doğma elovamdır. Obanın, vətənin o başı, bu başı olmur. Bunu qulağına sırğı elə saxla. Bax, əsəri ilə cavabını verir. Cavabını verir Süleyman Rüstəm. Qalı ki, digər şeirlərində də Süleyman Rüstəm onu edir. Və o ikiyə deyir, parçalanmış ürəyinin dərdini, cənub ağrısını, vahid vətən arzusunu, gözlərinin O gözlərindən riqqətlə axan yaşını poetik notlara köçürür əsərlərində, bu mövzu olan əsərlərində. Və deyir, ürəyi lalə tək alışan mənəm, yanan mənəm. Və o araz dərdi elə bilin ki, hətta belə bir fikir də var ki, Süleyman Rüstəm özü Cənub Azərbaycanlandı. Əslində yox, əslində Bakılıdır. Amma nə qədər o mövzuya yaxın yazıb ki, vətənpərvərlik. Yəni, mən deyim ki, Süleyman Rüstəm o zaman yazdığı şeirləri oxuyursan ki, Şahın dövründə bizim Azərbaycanlılara, soydaşlarımıza münasibət necə idisə, indi də mollakrasiya rejimində də eynidir. Yəni, zaman başqadır, münasibət eynidir. Və ona görə də Süleymanın bu qəzərləri, bu şeirləri bu gün də müasir səslənir və hər dəfə də Süleyman xatırlandıqca Cənub mövzusu xatırlanır. Və əlbəttə ki, nümunələr oxuya bilərik. Bəlkə də elə dediniz Təbrizimdən. Bilirsiniz siz o şeiri? Əzbər bilmirəm. Bir bəndi neçə olması oxuyaq. Siz onu oradan tapın. Vüsal, müraciət eləmişsən Süleyman Rüstəmə? Təbii ki. Hansı mahnısını, hansı sözlərini? Ümumiyyətlə, mahnıların çoxunu ifa eləmişəm demək olar. Çoxları da ifa eləyib. Amma müharibə dövründəki Şuşa, mən Şuşa doğumluyam. 44-cü müharibədən səhbət edir. Şuşa doğumluyam, Şuşada böyümüşəm. Şuşalısan? Bəli. Getmişsən? Bəli, getmişəm. Aynə gözəm. 84-cü ildə orada doğulmuşam, 89 Həkim orada olmuşam, nənəmin yanında. Və Şuşa xəbəri gələndən sonra mən, təbii ki, mən də kədərləndim və sevindim. Bu hisslər sözlə ifadə olunmur. Bəli. Mən mahnı axtardım ki, mahnı yazmalıyam tez bir zamanda. Qafar mənim sağ olsun ki, Süleyman Rüstəmin kitabı mənə hədiyə eləmişdi. Açıram ki, hansı sözlərinə bir dənə nəsə bir gəlsin mahnı yazın. Və Qarabağ təbii ki, sözləri keçdi qarşıma. Süleyman Rüstəmin Qarabağ, var, Qarabağ. Bəli, Qarabağ. Və o anda mahnı yazıldı. Özün yazdın. Bəli. Sən mənim doğru görən göz bəbəyim sən Qarabağ, vətənim sən Qarabağ. Özün bəstələdin Süleyman Rüstəmin. Özün ifadə, çox gözəl də alınıb. Aynən, biraz sonra ifa eləyərsən. Video rolikini də çəkdim, paylaşdım. Yəni iki gün ərisində mahnı yazdım. Göndər mən də paylaşımda. Mənim qəlbim
döyünür vətəndən, Qarabağdan. O taylı bu taylı Azərbaycandan. Göndər, elə şeyləri oxuyanda göndər, qardaş, biz təbliğ eləməliyik. Baş üstə. Aparıcılardır, mən buradan bax, təklif edirəm bütün həmkarlarıma. Bax, belə, belə sənət əsərlərini paylaşağın hamımız, göstərək. Bəlkə bizdən bir dərs götürən oldu, bəlkə bir o gənc uşaq, yeni yetmə bir nəsə gördü, öyrəndi. Bəlkə yox, götürürlər təbii ki. Məncə də, valla. Buyurun, Təbriz. Əslində, Təbrizim şeirini o Təbrizin gözəlliyini də vəsf edir. Təbrizdə inqilablar beşiği olduğunu da vəsf edir. Və əlbəttə ki, Təbrizə olan məhəbbətini də təhsilli ifadə vasitələrinin şeirinə həqiqətən. Gəlin baxaq, baxın. Radiodan eşidəndə çox kövrəldim. Yəni şeir uzundur. Gör necə kövrəldimsə, sizi yığdım gecə vaxtı. Aha, buyurun. Baxdıqca hüsnünə doymur gözüm. Təbrizim, Təbrizim, gözəl Təbrizim. Sən çıxdın qarşıma duzla, çörəklə, bağından dərdiyin güllə, çiçəklə. İkiyə bölünməz saf bir ürəklə, Təbrizim, Təbrizim, aman Təbrizim, yox olsun başından duman, Təbrizim. Ağlasan ağlaram, gülsən gülərəm, yaşasan yaşaram, ölsən ölərəm, varımı səninlə yarı bölərəm, gəl bir də üzündən öpüm Təbrizim, başına gül çiçək səpim, Təbrizim. Və Süleyman Rüstəm 2. Dünya Müharibəsi zamanı Cənubi Azərbaycanda olmuşdu, İranda olmuşdu. O şəhərin Təbrizin küçələrini qarış-qarış gəzirdi. O, oranın, yəni Cənubi Azərbaycanın bulaqlarının sularını içirdi, güllərini qoxulayırdı, dərirdi və s. Bütün bunlardan kövrək hisslərlə, intizarla, həsrətlə söz açılır və şeirində, bir şeirində belə ifadə edir. O da çox maraqlı, siz oxuyum, onu çox maraqlı olacaq. Yəni, səslənməyən şeirlərindəndir, daha doğrusu qəzərindəndir. Ömür keçdi, hicran quşu can evimdən köçmədi. Arazından iki qardaş yan-yana su içmədi. Heç özüm də bilmədim ki, necə oldu qardaşım. Ayrılıqdan, dərd əlindən ürəyimiz şişmədi. Qan qardaşım, gül üzünə bir də baxım doyunca, bəlkə bir də bu yerlərdən mənim yolum düşmədi. Təbii ki, Süleyman Rüstəm bu günləri görmədi, amma onu həsrətlə edirdim. Amma o hiss edirdi, hiss edirdi. Doğrudan qəribədir. Bir şeiri də var, o şeir mənim çox... Bəlkə reklamlardan sonra oxuyaq. Reklamlar bizə çox vacibdir. Elə siz onu oxuyarsınız, sonra Qarabağa qulaq asarıq. Kanal S-də reklam vaxtıdır, reklamlardan sonra qayıdırıq, baxaq. Belə, reklamlar bitdi, biz sizə qayıtdıq. Dərhal Qafar müəllimin sözün yarıda kəsmişdik. Buyurun, Qafar müəllim, siz bir bənddə nəsə deyəcəkdiniz? Uçan durnaların lələklərindən hicran məktubları asılan mənəm deyən şair bir şeirində gözəl bir fikir söyləyir. Yəni, əslində, ürək ağrısından fikirləri söyləyir. Bizim mərd Azərbaycanlı qadınlarından gedir söhbət. Və bugündən də müasir səsləndiyinə görə o bir bənd o şeiri mən oxumaq istəyirəm və görün ki, bugün nə dərəcədə müasirdir. Ürəyimə sığmayır Təbrizin qanlı yası, əksirmir küçələrdən coşan insan dalğası. Qeyrətə bax qeyrətə, nümayişdə çadrası, al qanına boyalı bacılarımı gördüm. Baxın, bugün Təbrizin... Yazıbdı? 40-cı illərdə. Süleyman bugün, bəli Süleyman Rüstəm, bugün Təbriz küçələrində o görür. İnsan axını, o bizim Azərbaycanlı qadınların çadralarını atmaları, yandırmaları, hətta qanlarını qətan olunmasını elə bir Süleyman Rüstəm 50 il bundan qabaq da görürdü, yazırdı. Yəni, deyirdim, zaman o zaman. Elə bil indi yazılır. Elə bil indi yazılır. Və ona görə Süleyman Rüstəmin böyüklüyü bəs budur. Və bayaq da qayıtdıq Qarabağ manisində, Qarabağından əlaqələndirdim. Deyim. İndi biz söz açdıq Cənub mövzusundan və mən bilirsiniz Süleyman Rüstəm yaradıcılığının tədqiqatçısıyam və burada görürsünüz Süleyman Rüstəmin mahnılarından ibarət kitab da bıraxmışam, bütün mahnılar buradadır və satira və yumor. Bəli, Süleyman Rüstəm böyük satirik şairdir həm də, nəinki partiyalı, böyük satirik şairdir.
Və bu şeylər burada öz əksini tapıb. Həm də çox maraqlı bir ASTV-nin efirində gedirdi. Dramaturq Səfdəramoğlu tamaşası. Çox belə yumoristik bir şeydir. Bəli. Deməli, Qarabağla bağlı mən sizə deyim ki, Süleyman Rüstəm qədər Qarabağ mövzusuna müraciət edən ikinci bir şair yoxdur. 35 şeirində bəzisi bütöv olaraq Qarabağa aid olunub. Bəziləri isə şeirlərin içərisində Qarabağ xüsusilə vurğulanıb. Bəli, Süleyman Rüstəm özü daim elə bir Qarabağlı da hesab edirdi və Qarabağla bağlı mən Vüsala göndərmişdim. Qəzəli də var idi, şeir də var idi. Həmin Qarabağ mahnısını ilk dəfə, daha doğrusu Qarabağ şeirini mən oxudum. İlk dəfə Süleyman Rüstəm 1988-ci ildə parlamentin, Ali Sovetin sesiyası canlı efirlə gedirdi. Süleyman Rüstəm də parlamentin sesiyasını aparırdı sədir kimi. Və canlı efirdə Süleyman Rüstəm 88-ci ildə bu Qarabağ naməsini oxudu və dünyaya cağı çəkdi ki, sən mənim doğru görən göz bəbəyimsən Qarabağ, vətənimsən, vətənimsən, vətənimsən Qarabağ və o etirazını bildirirdi Moskva hökumətinə. Və həmin o Qarabağ mahnısına bizim böyük bəstəkarımız Süleyman Ələsgərov da müraciət etmişdi. Yəni onun musiqisi tamam başqa bir tərzdə idi, amma Vüsal ona yeni bir tərz gətirdi. Və sözümü tamamlayın. Qarabağ olan o uzanan əlləri görürdü, o şeirlərində onu vurğulayırdı hər bir zaman. Və xüsusilə 69-cu ildə, keçən əsrin 69-cu ildə bir fikir söyləmişdi poemasında, sonluğunda. Oyan xalqım, xorellər iş başındadır, xudayarlar bekar gəzir. Bizim o zamanın, o məmurlarının etinasızlığını, yəni o ermənilər ciddi iş gördüyü halda bizimkilər oturub, verəyim, ört yasın, gözlə canım çıxmasın deyib, o məsələyə münasibət bəsləməməsidir ki, nəticə gətirdi, çıxartdı ona. Bəli. Bəlkə indi Qarabağ mahnısını dinləyək, Vüsalın ifasında sonra sözümüzü zor edəlik. Qarabağ sözlərinə deyəsən Zeynəb xanım da oxuyub, hə? Amma Süleyman Rüstəmin deyil. O deyil, hə, mən əldim o deyil. Amma Zeynəb xanlar və özü Qarabağ mahnısı oxuyub, öz musiqisi. Sən mənimsən Qarabağ. Bəli, öz musiqisi. Vətənimsən Qarabağ. Bir də rəhmətli Məhməd Bağır Bağızadə də Qarabağına mahnı oxuyub, o da özü yazıb, çox gözəl bir ritmik mahnıdır. Mən elə bizim Süleyman, çünki ən çox Zeynəb xanım müraciət edib Süleyman Rüstəmin sözlərinə, mən bildiyim qədər, ola bilər nəyəsə səhv deyilə. Bəli, indi Çernobıl ilə bağlı olmasa, veriliş boyu Süleyman Rüstəmin qəşən bir lirik qəzərlərindən də deyərik, çox bir maraqlı bir şey alınlar. Bəli, Qarabağ işləyəm mi, Vüsal? Mən kitabı oxuyan zaman elə bilirim ki, Süleyman Rüstəm Qarabağ oldu. Görürsən, onu Qafar müəllim də dedi ki, o özün, o Bakılı idi, amma özün elə aparırdı vətənin hər yerdə. Hətta elə bilirdilər Cənubi Azərbaycanlıdır. Şeirləri Azərbaycanın coğrafiyası idi. Naxçıvan, Bakı, Şamaxı, Qarabağ, bu adla tarixə yazılıb imzam. Yəni, çox gözəl bir şeydir. Vətəni sevmək bu deməkdir də. Vətənin hər bölümü biz... Elə yazır ki, elə bilirsən ki, doğrudan da bu orada doğulur. Bu müharibə vaxtı... Mən bəlkə keçirdiyim həyəcan, nə bilim, ağlamaqlar özümüzü 44 günü müharibədən söhbət edir və təbii ki, müəyyən yardımlar, bir neçə şov biznesdən adamlar mənim ki, sən Qarabağlısan, dedim, hə, dilə bəs eşitmişik, Naxçıvanlısan, dedim, onun fərqi var, bu dəqiqə vətənimdə, bu dəqiqə vətənimdə torpağımızı geri alırıq, nə fərqi var haralıyam, bu dəqiqə biz Qarabağlıyıq. Əlbəttə ki. Gedirəm Gəncəyə, Gəncəliyəm. Gedirəm Ucara, Ucarlıyam. Bilmirəm, Lənkərana, Lənkəranlıyam. Fərqi var. Axır ki, Azərbaycanlıyam. Bütöv Azərbaycanlıyıq. Bütöv Azərbaycanlıyam. Hələ biraz keçsin, Cənubi Azərbaycandan da danışacaq. Elə biləcəklər elə Cənubi Azərbaycanlıyıq. O da bizimdir. Qərib Azərbaycanlıyıq. Bəli, Qərib Azərbaycanlıyıq. Əlbəttə. Mən hiç bilmirdim ki, Aşıq Ələsgərdən işitmişdim bir gözəl sözlər idi. Yox, yada düşdü Rədifli qəzəlini siz eşitmişdiniz. Yadıma düşdü. Yadıma düşdü, bəli. Mən baxdım elə bilim ki, sonra baxdım kitabdakı Süleyman Rüstəm yazmışdı. Xatirət dəftəri durur qarşımda. Mən də bunu tez oxuyurdum. Xatirət dəftəri durur qarşımda, dolaşır bir ölməz sevda başımda. Gözəl ey Qarabağda cavan yaşımda, bir gözəl seçdiyim yadıma düşdü. Gəzdi Qarabağ qolum qolundan,
Var mı yok mu gördüm onda. Bu şair qəlbimdə onun yolunda min dərdə düşdü gün yadıma düşdü gəl alam qurban. Bu Aşıq Ələsgərin ifasında o qədər sevirdim ki, mən də oxuyurdum. Sadəcə olaraq bilmirdim ki, Süleyman Rüstəm yazıb bu sözləri və bir çox Əlibaba məsələn mənim müəllimim olub, Əlibaba Məmmədov yazar sənə ki. Bakı haqqında mahnı, bir çox sizlə mahnılar var ki, doğrudan da bu kitab mənə agah elədi ki, Süleyman Rüstəm kimdir? Məsələn, mənə təbliğatı görürsünüz, mən hətta ifaçıyam, o dərəcədə bilmirdim təbliğatı. Yüzdən artıq mahnı sözləri yazdı. Mənə də qapar müəllim, bunları danışdıqca, bunları bütün əksər şeirlərdən danışdıqca, onun ümumiyyətlə çıxışlarından danışdıqca, mən tanıdım ki, əslində, görürsünüz, insan düşüncəsini təbliğat. Bəli, bəli. Yenə təbliğ etmək lazımdır. Təbliğ eləmək lazımdır. Bunlar bizimdir də. Elə Süleymanı bir dənə harısına baxsa bir komsomoldan, partiyadan, laikadan şeir yazıb üstündə xərc çəkmək mümkün deyil. Onun şeirini təbliğ eləmək lazımdır. Əksinə, bunun bu var. İndi necə deyirik? Bayaq söhbət elədik ki, klassik də oxuyuruq, müğənnilər klassik də oxuyur. Hərdən bir bayağı da mahnı oxuyur. Bayağı sənətdə qalmır. Amma klassika qalır. Süleyman Rüstəmin bax bunlar qalır sənətdə. Sənət qalır. Zaman yaxşı, bu kitabları olsun. Yazmışsınız. Bəli. Qafar mənim, nə üçün kitabları böyle, və bir şey deyim, mənim sırf jurnalistika sahəsinə gəlməyimin əsas səbəbkarı da Süleyman Rüstəmdir. Mən tələbə ikən Süleyman Rüstəmin yubiley tədbirini keçirdim, özünü dəvət elədi o zaman texnik universitetə. O zamandan başlanan, o etdiyim qirayət, etdiyim çıxış və məni jurnalistika gətirdi və xüsusilə telejurnalistika elə bir mənəvi borc bilərək Süleyman Rüstəm yaradıcılığına baş vurdum və gördüm ki, ay qız, dəryadır. Dəryadır adam. Adam dəryadır. Sözlər yazıb ki, indi 2022-ci ildə, 2023-cü ildə realdır. Adam sözlər yazıb ki, mən elə bil bu dəqiqə yazıb. Bilib ki, nə vaxt olacaq? Nə vaxt olacaq? Sovetin dövründə nə yazırdı? Sovetin dövründə nə yazırdı? Dinlə ey yer kürəsi. Azərbaycanlıyam mən. Yadda saxla bu sözü. Azərbaycanlıyam mən. Sovet vaxtı deyirdi. Demirdi mən sovetəm. Demirdi mən Moskvalıyam, nə bilim nəyəm. Azərbaycanlıyam mən. Can çəkirdi dünyaya. Bəli. Bu özü Süleymanın böyüklüyüdür. Və yaxud qeyrət görmək istəyən, sərvət görmək istəyən, demirəm Moskvaya gəlsəydi, Azərbaycana gəlsin, qeyrət görmək istəyən, o söz bəsdir. Azərbaycana gəlsin, Moskvaya yox. Vətənin seyrinə çağırır məlləri. Hörmət görmək istəyən. Hörmət, şöhrət, qeyrət, sərvət, zəhmət görmək istəyən Azərbaycana gəlsin. Bunu Süleyman deyir. Nə qədər gözəl. Düz deyir. Biz əslində əzbərdən bildiyimiz sözləri də bilmirik kim yazıb. Əslində, bu dəqiqə problemimiz, günahımız, özümə demirəm, özüm bilirəm, az bilirəm ola bilər, çünki rus məktəbi bitirmişəm, ola bilər ki, amma o kimi sözləri yazıb, müəyyən şeyləri bilirik, çox uşaqlar da bilirlər, əzbərdən də bilirlər, amma bilmirlər ki, kim yazıb. Mən bir mahnı da deyim sizə, indi nə qədər müğənnilər bilmirlər ki, demək bu Süleyman Rüstəmindir, Durnalar gölə gəldi mahnısını, Niyamətdinin, bəli Süleyman Rüstəmindir. Görsünüz, çox danışacaq, Qarabağı oxuyaq, Qarabağı oxuyaq, sonra səhvədə. Doğrudan onu yazıqdır. Sen yürüyün, sen yürüyün.
yaşa qəlbində məhəbbət, yaşa alnında vüqar. Şuşası şehrimizin çeşməsi dilber Qarabağ. Sən mənim doğru görən göz bəbəyim, sən Qarabağ. Öz canım sanki yerim, sən yüreğim, sən Qarabağ. Öz canım sanki yerim, sən yüreğim, sən Qarabağ. Gül çiçək ətri hopub qızlarının dinlərinə, yayılıb varlıq, qüdrəti dost ellərinə. Qoymaram yad əli dəysin bağının güllərinə. Mən Süleyman, səninəm, sən də mənimsən Qarabağ. Vətənimsən, vətənimsən, vətənimsən Qarabağ. Sən mənim doğru görən göz bəbəyim, sən Qarabağ. Öz canım sanki yerim, sən yüreğim, sən Qarabağ. Öz canım sanki yerim, sən yüreğim, sən Qarabağ. Teşekkürler. Çok güzeldi. Çok teşekkür ederim. Çok kövrəldim əslində. Bütün müharibə geldi gözümün qabağından keçdi. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Amin. Sözlər mən kövrə. Bakımız, Şamaxı, Naxçıvan, Qarabağ. Tarixdə bu adla yazılıb şöhrətim. Necə fəxr etməyim, həmişə üzü ağ, məclislər başında əyləşir millətim. Çox gözəl bilirəm, qəlbimdə bircə an, bu odu sönməyən məhəbbət nədəndir? Həyatım, varlığım hər zaman, hər zaman vətəndir, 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 deyirdi Süleyman Rüstəm. Eşq olsun. Allah gəni rəhmət eləsin. Əsli sənət, əsli sənət burada görürsünüz. Elə bir sənət qoyurlar ki, gələcək nəsil onu həm öyrənir, həm çox bilir və onu yaşadır. Yaşatmağa məcburdur. Çünki elə bir böyük məktəbin qarşısında mütləqdir ki, gərək onları yaşadasın. Bu sənətkarları yaşatmasaq, öz kökümüzü yaşatmasaq, biz heç kimik. Ona görə özüm... Sən də qəşək yazmışsın. Təsirlənmişəm, təbii ki. Mən çünki Şuşanı... Bilinir ki, Şuşalısan. Bəli, bəli, Şuşalıyam. Çünki Şuşanı çox sevmişəm, orada böyümüşəm. 5 yaşında çıxmışsan. 5 yaşında çıxmışam, bəli. Nənə yaşayır? Nənəm rəhmətə getdi. Rəhmətə getdi, Allah rəhmət eləsin. Şuşa deyə rəhmətə getdi. Çünki mən Şuşaya girən andan o qədər dumanlı idi başım. Öz evimizin qarşısından bəlkə bir 100 dəfə keçmişəm maşından. Keçirəm. Yox, tapmışam. Keçirəm, doymuram da qapımızdan, darvazamızdan doymuram. Orada daş var idi, onun üstündə böyümüşəm. Hətta üzr istəyirəm, o yuyunduğum vanlarını tapmışam orada. Qalırdı. Qalırdı, bəli, qalırdı. Bizim quyumuz var idi. Hər həyətdə quyu olurdu Şuşada. Elə bir yer idi ki. Hamısını gördüm, mən doya bilmirdim. Baxıram göyə ki, Allah, vallam. Yuxularda tez-tez görürdüm Şuşanı. Çünki uşaqlığım orada keçir, baxır. Bazar yolu, meçidin yolu. Düz meçidin yanına qalırdıq. Aşağıda Bülbülün ev muzeyi idi. Hətta girdim orada bir-iki zapislərim var. Zapislərim elədim canlı şəkildə. Bülbülü yad elədim. Paylaşdım. Cəmiyyətimiz də sağ olsun ki, laqeyd qalmadılar. Qardaşım, mən Bakılı, sən Şuşalı, vətən övladı danışmaz havalı. Solmayan canlı çiçəkdir Qarabağ, yox bərabər ona təkdir Qarabağ. Qarabağ xeyli gözəldir nə sözüm, o yerin vurğunuyam çünki özüm. Sənə xoşdursa düzənlər təpələr, mənə xoşdur dəli şıltaq ləpələr. Sənə xoşdursa sərin dağ havası, mənə xoşdur Bakının bağ havası. Olmayaq mən Şuşasız, sən Bakısız. Əbədi sən Şuşasız, mən Bakısız. O mənimdir, o sənindir, dostum. Vətənindir, vətənimdir, dostum. Görün, nə qədər Süleymanın. Nə gözəl sözdür. Çox gözəl də Qarabağla məsələni bitirmək istəyirəm. Yəni, bunu da deyib, bu çox gözəl bir qəzəldir. Şöhrətin yer üzünə çoxdan əyandır Qarabağ. Vurğunam hüsnə mən xeyli zamandır Qarabağ. Dostlarından eşidirsən bu sözü nəğmə kimi, şux gözəllər yeridir, yaxşı məkandır Qarabağ. Vagifin, natəvanın səndə ayaq izləri var. Məncə şairlər üçün başqa cəhandır Qarabağ.
Hər bahar fəsli bu könlümdə adın gönçələnir. Səni mən görməmişəm gör ki, haçandır Qarabağ. Sən bilirsən ki, mənim təhcə cənub dərdim var. Ayrılıq dərdi ölümdən də yamandır Qarabağ. Sən canımsan, ciyərimsən, ürəyimsən, ürəyim. Deyirəm, car çəkirəm, canlara candır Qarabağ. Səni övlad kimi sadiq bu Süleymanını sən, ana qəlbindən uzaq bilmə, amandır Qarabağ. Bax belə. Bax, Süleyman Rüstəm budur. Onun Qarabağa sevgisi də budur. Əli əsl Qarabağlıdır. Bakı haqqında da mahnıları var. Təbii ki, təbii ki. Əli Baba Məmmədovun musiqisinə. Bakı göz dəyməsin, gözəl sən yaman. Bir də Rəşid Beypədə baxmışdı. Canım Bakı, qanım Bakı, ana vətən. Tofiq Quliyevin. Reklamlara ayrılaq, qısa bir aramız var. Daha sonra qayıdacaq, baxaq. Reklamlar bitdi. Mən sponsorlarımızdan danışmalıyam, əziz dostlar. Bilirsiniz ki, dostlarımız var. Dəniz Mebel Salonu. Təşəkkürlər Dəniz Mebel Salonuna bizimlə əməkdaşlıq elədiyiniz üçün. 7 mərtəbəli Dəniz Mebel Evi. Dəniz Mebel Evində bilirsiniz ki, 2023-cü ilin çox yeni mebel dəstləri daxil olubdu. Endirimlərimiz davam edir. Üslub heç problem deyil. İstər klassika, istər modern, istənilən üslubda, istənilən rəngdə mebel dəstlərini əldə edə biləcəksiniz. Qonaq, yataq, yumşaq, uşaq otaqları üçün, mətbəx üçün, xüsusilə gənc otaqları üçün istənilən mebel dəstini gedib baxıb ala bilərsiniz, seçiminizi edə bilərsiniz. Əsas odur ki, yolunuzu Dəniz Mebeldən salın. Cehiz axtaran valideynlər heç düşünmədən Dəniz Mebelə gedin və yeni təmirdən çıxan evlərinizi bəzəmək istəyirsinizsə, yenə də yolunuzu Dəniz Mebeldən salacaqsınız. Əziz dostlar, Dəniz Mebel Salonunda endirimlər davam edir. Hədiyələrimiz sizin üçündür. Gedin, suallarınızı verin, cavablarınızı alın. Demirik ki, o dəqiqə mebel alacaqsınız. Bir baxın, qayıdın. Düşünürəm, yenidən qayıdıb mebelləri evinizə daşıyacaqsınız. Əlbəttə ki, istəyirəm eviniz gözəl olsun. Hər kəs də istəyir onun evi rahat olsun, gözəl olsun. Bunun üçün Dəniz Mebel Salonu yolunuzu gözləyir. Təşəkkürlər. Dəniz Mebel Salonunun rəhbərliyi başda olmaqla bütün kollektivinə var olun. Nə yaxşı ki, varmışsınız. Və daha sonra başqa sponsorlardan danışaram. Mən siz istəyirdim, sizin nəsə sözünüz var idi. Bəli, yenə də sözüm var. Şeyləri eşitdikcə eşitmək istəyirik. Bəli, təbliğatdan gedir söhbət. Mən təbliğatda qayıtmaq istəyirəm. Bayaq qeyd etdim ki, belə gedir mahnın adı, Durnalar Gölə gəldi. Amma əslində adı İlk Bahardır, Süleyman Rüstəmin sözləridir. İlk bahar görününcə, bəli, ilk bahar görününcə könüllər dilə gəldi, pərvanələr işığa, bülbüllər gülə gəldi. Hətta bu şeirində Süleyman Rüstəm cənub həsrətini bura həkk edir. Elə o cənubla bağlı bəndlərini oxuyanda elə pasportdur. Bilirsən ki, bu şeirin müəllifi Süleyman Rüstəmdir. Sadəcə o iki bəndi oxuyacaq. Buyurun. A dostlar, qulaq asın o tayından arazın, quşlar əlindən yasın, bizim sahilə gəldi. Cənubun həsrəti ilə, vətən məhəbbəti ilə, gözümdən riqət ilə yaz gilə-gilə gəldi. Bax, elə bunu demək, o deməkdir ki, bu Süleyman Rüstəmidir. Yəni, orijinalda Süleyman Rüstəmidir. Sadəcə buna bu bəndləri işarə etməklə olur. Və təbliğatdan getdi, bəzən elə olur ki, şairlərin şeirləri mahnı ifa edərkən başqa şairlərin adı ilə əvəzlənir. Bəli. O da doğru deyil. Ona görə də həmişə deyilir ki, müğənnilər o istifadə eləsinlər o mahnının müəlliflərinin adlarını. Elə konkret bir misal çəkəcəyəm. Yəni yerə düşmüş deyən, təbliğatdan getdi deyənlər. Hamımız bilirik ki, Oktay Kazımovun yazdığı Bəs nə deyim mahnısı var, özün getdin intizarın qaldıyar. O Ələk Məziyatayın yubiley gecəsində, daha doğrusu yazı gecəsində Vüsal onu ifa etdi. O mahnının sözləri Ələk Məziyataydı. Amma efirlərdə Ramiz Heydərin adı ilə gedir. Yəni bu da təbii ki, düzgün deyil. Ramiz Heydər də şairimizdir, sevilən şairimizdir. Amma o demək deyil ki, hansısa bir şairin şeiri onun adına ifa olunsun. Bəlkə özü sağ olasıydı, imkan verməzdi ki, o başqa şairin şeydi, onun adına olsun. Yəni, bilirsiniz, o klassiklər o qədər yazırlar ki, və o gün üçün yazmırlar. Onlar yazırlar, o əsərlər hər bir zaman müasir səslənir, aktual olur və təbii ki, orada ürək ağrısı olsa da, orada haradasa müəyyən bədbinlik olsa da, amma şeirin sonunda nikbinlik də var, ümid var ki,
zaman olacaq, o həsrətə son qoyulacaq. Və o da var. Yeri gəlmişəm, misal, tez-tez ona WhatsApp-ına mahnılar göndərirəm. Deyirəm ki, misal, bu mahnı sənlikdir, bu mahnı sənin zövqə uyğundur, bu mahnı sənin səsvə uyğundur, bu mahnı sənin repertuva uyğundur. Siz mahnıları yaşadırsınız, sözləri yaşadırsınız. Və o, Məhməd Rahimdən çox gözəl bir mahnı oxudu. Bəlkə elə biz onu da dinləyək, gözəl mahnıdır. Buyurun, adı nədir mahnının? Leyla. Leyla, buyurun. Bilmirdim mən sözlərini, bax mən də bilmirdim, nə yalan deyim ki. Yenə könül düşdü dərdə, böyləymiş yazım mənim. Uçub getdi daha bir də, qayıtmaz şahbazım mənim. Hicran məni aldı yenə, yanar oda saldı yenə, ürəyimdə qaldı yenə, arzum mənim, nazlım mənim.
Müşfik deyər haqqa sığın, onsuz heçdir insanlığın. Günahım var yığın yığın, qoy qırılsın sazım mənim. Bu da müşfikdən bir nümunədir. Bax belə, bu da sənət. Bu da sənət. Da sənət bizim klassiklarımız, bizim sənət əsərlərimizdir ki, bu Azərbaycanın mədəniyyətinin, incəsənətinin, sənətinin, əsl sənətinin köküdür. Və verilişin yekunu olaraq belə bir nəticə gəlir. Hələ veriliş yekunlaşmır, hələ vaxtımıza var. Vaxtımıza var, amma yenə də sona doğru gedirsə də biz belə bir yekun fikir söyləyə bilərik ki, klassiklərimiz sözün əsl mənasında Vüsal Hacıyevin yaradıcılığına sirayət edib çox dərin köklərini. Onlar özləri çox dərin insanlar olublar. Ona görə, nə bilim, 40-cı ildə 2023-cü ilin hadisələrini yazıblar. Görüm, indi özünə bəstəkar deyən, şair deyən, söz yazan, o söz yığını var, pul qazanırlar, söz yazılar ona buna. Görüm, o bir gələcəyi indikini deyə bilər, hələ o ki qaldı gələcəyi desin. Bəs bu necə olur? Baxırsınız ki, köhnə insanların dünya görüşü, ya davranışı, ya baxışları tam fərqli olub. Mən o günlərim Beethoven mahnılarını dinləyirəm, təsir altında qaldım və keçdim bizim təbii ki, bəstəkarlar. Baxıram ki, bu insanlar gəlmir də, yəni bu yanaşma gəlmir, bu bəstəkarlar gəlmir, bu ifaçılar gəlmir. Elə bir... Fikir Təmirov yoxdur. Cılızlaşma gedir. Biz də onlardan bəhrələri nəsə göstərmək istəyirsən, sanki daşa göstərirsən də, yəni mən... Çox xahiş edirəm ki, Azərbaycanımızdan gelir söhbət, o tayı bu tayı. Sənət adı gələndə mütləq ora dəstək olun, mütləq. Çünki bu bizim kökümüzdür, bizim bağlılığımızdır, bu özümüzdür, kimliyimizdir. Buna dəstək olun, əgər vəsait dəstək olamırsınızsa, heç olmasa ən azından öz səhifənizdə bir dənə təbliğat aparın. Ya şair mi deyim, ya yaxşı ifaçı mı deyim, nə bilim, öz sahəmdən gelirsə, Rəşid Bey bu da o paylaşır. Könlləri mütləq paylaşın, tez-tez ki, qoy gələcək nəsil. Aradasa az da olsa ibrət götürə bilirsin. İlişkilərin birində dedim, mən musiqi haqqında danışdım və qıraqdan bir jurnalist dedi ki, sən danışırsan, deyir, amma sən göstəricilərin Üzeyir Mehdizadə qədər deyil, o gedir dünyanın o başına, orada onu belə qarşılırlar. Mən o başa saldım ki, Üzeyir bizim qardaşımızdır, əzizimizdir, Azərbaycanlıdır. Amma onun təbliğatını aparmaq səhvdir. Çünki onun oxuduğu musiqi Azərbaycan musiqisi, kökünə bağlı deyil, onu ibrət göstərmək lazım deyil, başa düşürsünüz. Elə şəxslər var ki, onları ibrət göstərmək lazım deyil. Şəxsiyyət olaraq ola bilər çox gözəl, bəlkə məndən də yaxşı insandır. Çox gözəl insandır, mən də çox istəyirəm onu. Buna salamlayıram üzvəyə. Amma əgər işinə gəlincə, o təbliğata layiq bir iş deyil. Amma o musiqi dünyaya çıxan musiqi deyil. Dünyaya çıxır və onun gördüyü iş özü üçündür. Yəni olsun, onun öz tamaşaçıları var. Yox, bunu piyar edirlər, mənim əzizim. Bunu piyar edirlər ki, bax görürsünüz, sən oxuyursan, məni gör kimdən müqayisə edir və onu düz haqqlı çıxartmağa çalışır və gələcək nəsil baxacaq ki, Vüsal nə deyir, gördüm, bu gedir, orada dünya camalı hamısı qaçır, bunu da alacaq, buna bulasır. Çünki o jurnalist axı, həmin o mehtizadənin səviyyəsində. Axı jurnalist sən mənə oxuduğuma heç olmasa şəxs olaraq yaxşı mənə hörmət eləmə. Oxuduğuma hörmət eləmirsənsə, deməli sən özvə hörmət eləmirsən. O jurnalist deyir. Öz kökünə hörmət eləmirsən. Onu gələk elə söz deməsin axı. Deyir də, deyir səhv eləyirlər. Ona görə verilişlərə çıxmaq istəmirəm ki, yəni, onsuzda nəyə oxuyuram, nəyə kimsin oxuyuram. Amma belə sanvallı verilişlər sizlikdir. Elə həvəsdən düşmə ki. Yox, çünki məcbur eləyir Allahmiya xanım. Sən həvəsdən düşürsən, o həvəsdən düşür və salam meyləmə dedikdir. Mən ona görə deyirəm ki, dəstək olun, vəsait tərəfdən dəstək olamırsınız. Ki, amma öz səhifənizdə, sizdən pul istəyən yoxdur, öz musiqinizə yələnində, yəni öz kökünüzdə dəstək olun da. Amma sizin kimi müğənnilər meydandan çıxsa, o dediyinizlər gələcək. Onsa çıxıblar da, çıxıblar. Necə müşrik necə deyir, Lamiya xanım? Şairə ilhamına maya gərəkdir. Bəli. Anasız cocuğa daya gərəkdir. Şairəm söyləyir yerindən duran, adamın üzündə haya gərəkdir. Və o deyir, istər bəstəkar ol, istər nəqqaş ol. Şair ol, rəssam ol, heykəltaraş ol. Yaratdığın şeyi sevərək yarad. Hamıdan yüksək ol, hamıdan baş ol. Ya əsl sənətkar ol, ol meydanda. Ya da tərk elə meydanı get ki ilə, qoy sənətkarlar olsun meydanda. Bay Müşrik bunu deyirdi. Xüsusən zövqələ. O neçənci ildə bu sözləri deyib, bizi görüb, indi 23-cü ildə. Mikail Müşrik o zaman 22 yaşı var idi o şeirdə yazan. 1900 təxminən 26-cı ilə çıxır, o dövrlərə çıxır. Başa düşürsən, bir əsrin sözü deyib. Az qala 3 ildən sonra bir əsr olacaq ki, o sözləri deyib. Göslamıq, o vaxt sənət üçün yaşayıblar. İndi hamı cibi üçün yaşayır. Ona görə çalışmaq lazımdır. İnsan vicdanına ibadət eləməlidir. Öz şəxsiyyətinə, öz babasına, ulu babasına, öz kökünə.
haradasa öz xidmətini göstərməlidir. Bu onun şəxsiyyət olaraq hüququdur. O vacibdir bu. Yəni Azərbaycanlısansa ona hansısa bir sahədə xidmət göstərməlisən. Mümkün yoxdur. Sən buranı çörəyin yiyirsən. Sən vətənə xidmət eləməlisən. Sən xalqa xidmət eləməlisən. Yenə müşkülü qayıdıram. Xalqı ilə titrəyən, xalqı ilə gülən, vətən üçün yaşayan, vətən üçün ölən səmimi bir insan nə bəxtiyardır, bəli. Yəni biz gəlmişik vətənə xidmət eləməliyik, xalqımıza xidmət eləməliyik. Çünki biz onun övladıyıq. Və biz o sənəti yaşatmalıyıq, o sənəti qoymalıyıq ki, bizdən sonra gələn nəsillər də bundan bəhrələnsinlər. Və biz fikirləşməliyik, istəyir müğənnisi, istəyir jurnalisti, istəyir aktyoru. Biz nə qoyduq gələcək nəsil üçün? Mən hərdən deyirəm ki, Lamiyyə xanım, mən necə xoşbəxt insanım. Mən kimləri görmüşəm, canlı ünsiyyətdə olmuşam sənətkarlarla. Süleyman Rüstəm, Mirzə İbrahimov, Arif Məlikov. Ondan sonra Nəbi Xəzri, Cabir Novruz, digərləri və bütün mənim elə bilin ki, musiqi həyatım Zeynəb Xanlarova ilə gedib döyüz, dahi sənətkarla. Sənətkar, bəli. Rəhmətli Məhməd Bağırzadə ilə. Ayında qayıdırıq, bayaq dedik, Məhməd Bağırzadə çox gözəl sənət nümunələri yaradıb, oxuyub klasiklə. Amma eyni zamanda, məsələn, toy sistemində naz-naz, nazillə, o yüngül mahnılar da var ki, o da olmalıdır. Olmalıdır. Amma Məhməd Bağırın o nazillə, naz-nazə qalmadı ki sənətdə. Sənətdə, tarixdə. Amma gör nə gecələr mahnıları qaldı. Məhməd Bağırın gözəl sənət əsərləri qaldı. Və onlardan hamısı bugün gənc nəsil bəhrələnir, o cümlədən sən də bəhrələnirsən. Əlbəttə. Yəni, ona görə. Dostlar, reklamlara ayrılaq. Reklam çox vacibdir. Kanal istə reklam vaxtıdır. Qısa bir aradan sonra qayıdacaq. Baxaq. Reklamlar bitdi, biz isə qayıtdıq. Biz buradayıq, mən sponsorlardan danışmaq istəyirəm. Dəniz Wedding gəlinli evi bizim sponsorumuzdur. Əziz dostlar, gözəl xanımlar, Dəniz Wedding gəlinli evi Xətay metrosu yaxınlığında yerləşir. Toy, nişan, xına yaxdı, həri üçün, zaks üçün, yəni nikah masasına əyləşmək üçün. İstənilən rəng, istənilən üslub, əsas odur ki, İtaliyadan və İzmirdən gəlir gəlinliklərimiz və yeni kolleksiyamız artıq daxil olubdur. Dəniz Wedding gəlinli evinə telefon nömrələrini görürsünüz. Dərhal gedin, tez gedin, baxmayın ki, toy yaydadır, qışdadır, əsas indi gedin və yazılın. Dəniz Wedding-dən gəlini götürən hər kəsə Camilla Beauty-dən makiyaj, saç düzümü pulsuz olacaq, hədiyə olacaq. Buradan təşəkkür edirəm Camilla Beauty-yə. Azı xanım, Aytan xanım, təşəkkürlər sizə ki, bizimlə əməkdaşlıq edirsiniz və 2023-cü ildə də bizimləsiz, birgəyik, gedirik, bir gözəl bir yol gedirik. Və deyim ki, sizə ancaq kirayə var, satış yoxdur, ateliyə deyil, telefon açırsınız, soruşursunuz, bilin, ancaq kirayə. Və İtaliyadan, İspanyadan, dünyanın hər yerindən, İzmirdən, başqa da kataloqdan seçdiyiniz hər bir gəlinlik 2 ay ərzində sizin ola bilər. Gəlinliklər gəlir, bütün ölkələrdən gəlir. Əsas odur ki, siz gözəl görünün və razı qalın. Dəniz Wedding gəlini evi, təşəkkürlər. Bugün daha bir sponsorumuz Çin Tababəti Klinikası. Yavaş-yavaş verişin sonuna yaxınlaşırıq. Mən sponsorlarımızı deyim ki, bizdən inciməsinlər. Bakıda və Gəncədə fəaliyyət göstərən Çin Tababəti Klinikası həyat tərzi verişinin sponsorudur. Məşhur Çin həkimləri tərəfindən xroniki xəstəliklər müalicə olunur. Baş ağrısı, boyun, bel ağrıları, üst sinirinin nevropatiyası, baş gicəllənməsi, stres və ondan sonraki vəziyyət, yuxu pozğunluğu, sümük, əzəl aparatının xəstəlikləri, ürək damar sistemi, başlanğıc mərhələdə olan hipertoniya xəstəliyi, qulaq, burun, boğaz, tənəffüs orqanları, həzm sistemi, insult, ifriç, əl və ayaq uyuşması, babasil, çək etkisi, sidik cinsiyyət xəstəlikləri, revmatoid artrit, allergiya, dəri və digər bütün növ xəstəliklər Çinin xüsusi bitki mənşəli dərmanları ilə müalicə olunur. Bax, əsas da budur. 10-15 gün ərzində davam edən individual müalicə nəticəsində müxtəlif xəstəliklərdən dərhal azad olacaqsınız. Gəncədə Üzeyr Hacıbəyev 162B ünvanı, Bakıda isə Salatın Əskərova 157 ünvanında nömrələri görürsünüz, telefon açın. Əsas odur ki, sağlam olun, xəstələnməyin. Amma profilaktik olaraq belə iynə terapiyadan keçmək olar, Stefana müraciət eləmək olar Çin Təbabəti Klinikasında. Yəni, ən azı meditasiya eləmək olar ki, bu da hər birimizin xeyrinədir.
Sağlam olun. Çin Təbabəti Klinikası, təşəkkürlər. Belə, əslində sponsorlar da deməli, hər bir verişin sponsor olmalıdır. Bizim qapımız bacağımız açıqdır, gəlsinlər, sponsorlara yerimiz var. Bugün danışdıq klasiklardan, Qafar müəllim. Mən istəyirəm, daha bir mahnı Vüsal oxusun. Böyük məmnuniyyətlə. Mən 17 yaşımda o zamanlar Teymur Əmrahdan vokalın sirlərini öyrənməyə çalışırdım. Elə oldu ki, Teymur mənim gördü ki, mən milli mahnı janrına daha çox səsim yaraşır. Dedi ki, yaşa könlü bir ağız oxudum, dedi ki, sən bunu yazdırmalısan. Çünki sənin ifana çox yaraşır, səsinə çox yaraşır, səs tembrinə. Hacı Xan Məmməd var? Bəli, Hacı Xan Məmməd onun yaşa könlü mahnısı və onu oxudum və ASTV-də səsləndi, ondan sonra fonddadır. İndiyə kimi onu görürsünüz, təqdim edirlər. Ona təşəkkür edirəm, təqdim edirlər. Mən də imkan olduqca təbii ki, həmən ifanı, elə o 7 yaşımdakı ifanı təqdim eləmək istəyirəm. Çox xahiş edirəm. Görürsünüz, Hacı Xan Məmmədov yaşa könül. Sözləri kimindir? Mükəlim Müşfiq. Müşfiq. Mükəlim Müşfiq. Buyurun. Təzələndi, ruhumuza bir gözəllik bəxş etdin, Vüsal. Həqiqətən, bax, Hacı Xan Məmmədov nə gözəl musiqi bəstələyib, Müşfiqin sözlərinə, Müşfiq də ki, birisi də hamımız dəzbərdən bilirik. Bəli, və sən ifa etdikcə biz Lami xanımla zümzümə edirik, nə qədər, bax, sənət budur. Elə Müşfiq doğrudan da xoşbəxt sənətkardır, biz bu günü yad elədik, bu da bizim mənəvi borcumuzdur. Ruhu şad olsun. Ümumiyyətlə, hamısına ruhu şad olsun. Bəli, bəli. Və Vüsal, daha bir yəqin ki, mahnı olacaq, bir sonluq üçün.
sonluq olacaq, amma bu 2023-cü il hamı uğurlar arzu edirəm. Özümə də uğurlar arzu edirəm, çünki keçən il planlaşdırmışdım solo konsert, alınmadı. Bu il inşallah istəyirəm ki, solo konsert verim. Sadəcə olaraq biraz vəsait problemim var. Yəni böyük bir orkestr mən istəyirəm tam peşəkar şəkildə təqdim edim. Mən necə kömək eləyə bilərəm sənə? Əgər Azərbaycan musiqisini, bəstəkar musiqilərindən ibarət təbii ki, konsert olacaq. Kimsə dəstək olmaq istəyirsə, dəstəyini əsirgəməsin. Çünki bu konsertdən heç bir mən gəlir götürməyə fikrim yoxdur. Sənət nümayiş etdirir. Sadəcə olaraq oxumaq istəyirəm. Mən konsertdə, səhnədə olmaq istəyirəm. Heydər Əliyev sarayında istəyirsən? Yox, Muğam mərkəzində. Muğam mərkəzində. Bəli. Saat yarımlıq konsert istəyirəm. Vüsalın Muğam mərkəzində konsertinin reallaşmasına kömək edir. Kömək edir. Yəni, əgər kimsə buradan da Azərbaycan musiqisinə xəsus sənət xiridarlarından. Bəli, bəli. Dəstəyini əsirgəməsinlər inşallah. Sənət sevənlər, klassik bəstəkarlarımızın mahnılarına hörmət edənlər, onları sevənlər. Vüsalın ifasında bunu gəlin eşidək. Eşitməyimiz üçün isə konsert eləməyimiz lazımdır. Konsert eləməyimiz üçün isə maddi dəstək lazımdır. Mən bir məsələni xüsusi də qeyd etmək istəyirəm. Aha, buyurun. Çünki bilirsiniz, cənab prezidentin sərəncamı ilə 2023-cü il bu il Heydər Əliyev ilidir. Heydər Əliyevin 150 ilidir. Və biz hər zaman Heydər Əliyev şəxsiyyətindən danışırıq bütün sahələrdə. Azərbaycanın çiçəklənməsinə onun etdiyi xidmətləri biz vurğulayırıq, bu təbiidir. Amma biz indi sənətdən danışdıq, sənətkərdən danışdıq, musiqidən, ədəbiyyatdan danışdıq. Hər bir zaman Heydər Əliyev rəhbərliyi dövründə sənətə, sənətkara, mədəniyyətimizə, musiqimizə, əsl musiqidən söhbət gedir. Xidmətlərini görmüşük, elə sənət adamları ilə onun görüşləri də buna bariz nümunədir. Və nə yaxşı ki, nə xoşbəxt ki, bizim cənab prezidentimiz İlham Əliyev də o yolu davam etdirir. Mədəniyyətimizə, sənətə, incisənətə xidmətini, diqqətini əsirgəmir. Və təbii ki, bizim Heydər Əliyev Fondunun prezidenti, birinci vitse-prezident Mehriban Əliyev da bizim mədəniyyətimizi, musiqimizi, muğamımızı dünyaya yayır və gənc nəslə də böyük dəstək olur. Mən bunu deməyə özümə borc bildim. Xalq olaraq xoşbəxt olaq. Bəli. Mən həmişə deyirəm, Vüsal, yəqin ki, hər şey yaxşı olacaq və bir də görəcək dəvətnamə göndərirsən, konsertə dəvət edirsən. İnşallah maddi dəstəyin də olar. İnşallah. Belə mahnılara, belə ifaya necə dəstək olmayasın? İnşallah amma mən tərəfdən, şəxsən özüm tərəfdən, Qafar müəllim tərəfdən hansı dəstək lazımdırsa, ən azı təbliğat, ən azı mən hazır. Çox sağ mən olun. Yanındayam. Mən də özünə bir televiziya işçisi kimi, bir aparıcı kimi Qafar müəllim də yanındadır. İnşallah ki, o birisi işlərlə də məşğul olarıq. İnşallah. İnşallah. Sev vətəni, sev cəhanı, insanları yaxşı öyrək.